Bugün Bakının mərkəzində baş verən silahlı insidentlə bağlı müzakirələr davam etməkdədir və silahlı hücumun kriminal aləmdə brilliant ləqəbi ilə tanınan Nicat Lənkəranskaya qarşı təşkil olunduğu iddia edilir və hadisə zamanı yaralanan şəxslərin siyasında Nicatın adına rast gəlinməsə də video görüntülərdə hücumun ona qarşı təşkilatlandığı açıq-aşkar görünür. Qeyd edilək ki, Nicat Lənkəranskaya mediaya yad sima deyil, belə ki zaman-zaman onun barəsində mediada bir sıra məlumatlar yayılıb və o ötən il Bakıda mərhum qanuni oğru Rövşən Caniyevin yaxınlarına məxsus restoranlardan birində özünə toy məclisi etməsi ilə gündəmə gəlmişdi. Nicatın idmanın boks növü ilə də məşğul olduğu bildirilir. İnsidentlə bağlı Global Info Az saytı da maraqlı bir iddia ilə çıxış edib. Qeyd olunur ki, hadisənin baş verməsinə səbəb qan davasıdır. Belə ki, 22-ci ilin oktyabrında Nicat İstanbulun Ataşəhər qəsəbəsində Emin Naxçıvanski kimi tanınan Emin Qasımovun qardaşı Elnur Qasımovu Tural adlı killer vasitəsilə öldürdürüb. Bu, Global Info Az saytının məlumatıdır. Və bundan sonra Emin qisas almaq qərarına gəlib və Nicatı aradan götürmək üçün killer tutub. Xatırladaq ki, rəsmi məlumata görə hadisə ilə əlaqədar cinayət əməlini törətməkdə şübhəli bilinən 3 nəfər polis əməkdaşları tərəfindən saxlanılıb. Həmin fotolardır. Bu isə hadisə anının fotosudur. Başqa bir foto və bu da sonuncu foto.